Salam, xoş gördük hər birinizi. Video keçməmişdən əvvəl kanala abunə olub like atmağı unutmayın. Bugünkü reseptimizə keçək. Bugün pomidor yumurtalıq pomidorun buzluqda saxlanılmasını bölüşmək istəyirəm sizinlə. İlk öncə pomidoru yuyuram, daha sonra soyuram. Siz istəsəniz isti suya salıb, isti suda da qabıqları rahatlıqla soya bilərsiniz. Daha sonra pomidorları istəyə uyğun olaraq doğrayıram. Mən çalışdığım qədər xırda-xırda doğramağa çalışdım və doğradığım pomidorları belə şəffaf qablara yığıram. Şor qabı, şirniyyat qabı, belə qablar düşünürəm ki, hər kəsin evində var. Hətta dondurma qablarına da yığa bilərsiniz. Sıx-sıx şəkildə yığıram və yığdıqdan sonra bunları görsüz üzərindən basıram ki, tamamilə otursun. Mən bunu bir porsiya üçün edirəm. Daha sonra isə qabı buzluğa yerləşdirirəm və buzluqda saxlayıram. 2 gündən sonra sizə göstərirəm. Görürsünüz, donubdur. Yəni, istədiyim vaxt istifadə edə bilərəm. Siz də bu cür hazırlayın. Çox rahat üsuldur. İzlədiyiniz üçün təşəkkür edirəm. Abunə olmağı unutmayın.